ve sabahın seyri. Bugünleri her güzel məlumdur ki, bugünleri kanunu 20 yanvar günüdür. Bugünkü gündən 30 il keçir ki, Azərbaycanın başına bu kanunlu hadisə gətirdi. Kim tərəfindən gətirdi? Bunu bəzilər bəlkə də bilmir. Rus imperiyası tərəfindən 90-cı ildə bak, bu hadisə xalqın başına gətirdi. Azərbaycanın gid oğulları, gid qadınları həmən vaxtı şəhid olur. Bu günləri onların anım günüdür. Bu günlər oradan şəhidlərimizin yaradır. Yeah.